Həyat adlı oyunda hər kəs bir missiyanı icra etmək üçün dünyaya gəlir. O isə bu dünyaya duyğularını notlara köçürmək və insanların qəlbində əbədi yaşamaq üçün gəldi. Gəlin qayasının anası, saysız-hesabsız mahnıların müəllifi Şəfiqə Axundova. Sənətkarın yaradıcılıq yoluna nəzər salanda Azərbaycanın musiqisinin dühası Üzeyir Hacıbəyli irsinin nüanslarını görmək mümkündür. İlk bəstəsi olan Bala mahnısını müəllimi Üzeyir Hacıbəyliyə göstərərək onun xeyir duasını alan Şəfiqə Axundova ustadından əxs etdiyi yaradıcılıq ənənələrinə ömrünün sonuna dək sadiq qalıb. Təsadüfi deyil ki, Şəfiqə Axundovanın əsərləri milli musiqi və professional bəstəkarlıq ənənələrini özündə birləşdirir. Gəlin qayası operasındakı klassik musiqisi ilə muğamın qovuşması Üzeyir Hacıbəyli üslubunun saxlanılmasını bir daha təsdiq edir. Şəfiqə Axundovanın zəngin yaradıcılıq nümunələri arasında Ev Bizim, Sir Bizim operettası, Böyük Simfonik Orkestr üçün süitaları, Xor üçün silsilə əsərləri, Aydın, Əlvida Hindistan, Nə üçün yaşayırsan səhnə əsərlərinə, həmçinin Təlxəyin nağılı, Dovşanın ad günü və digər uşaq tamaşalarına yazdığı musiqilər, yüzlərlə mahnı və romanslar var. Allarını üzümənlən, yarın bir baş gedər. Sənətkar həmçinin Süleyman Rüstəm, Nəbi Xəzri, Bəxtiyar Vahabzadə, Nəriman Əsənzadə və digər şairlərin əsərlərinə mahnılar bəstələyib. Bugün o həyatda olmasa da Şəfiqə Axundovanın musiqi harmoniyasını dinləyən hər bir kəs onun daxili dünyasının zənginliyinə qərq olur. Bu isə bəstəkarın ölməz istedadının göstəricisidir. Xanım Paşazadə, Seymur Novruzov, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.